yoxdur. O hərpa zamanında bu müharibəyə yenə başlasa, yenə budaq oğullar, yenə həmin insanlar gəlməyə. Yenə onlar qanını bu arda. Yenə ramizlər şəhid olurlar. Bizim bu bəzək yerə müsait olmaqdan baxana, bizim hansısa dövlətdə mənəvi dəstəy yoxdur. Heç bir dövlətim adamı deyə bilməz ki, bizim əskərin yerinə təhlildə barmağı biz də müdafiə biz də öz xalqlarımızla, öz oğullarımızla. Bizim öz oğullarımızla. Bizim kimi Azərbaycan istəyir. Papa, o bu belə hansı dövlətin silahlı qüvvələri, amma qətiyyətli olan Azərbaycan əskeri. Azərbaycan kişiləri. Siz də Azərbaycan oğlusunuz. Ömrünüzü həqiqət qormaq var. Siz birincil ətam vətəninizin istiqamətidir. Mənim üçün ən dəyərli şəhid adları, ən dəyərli simalar. Ammaca Allah, yaş. Bu anları ən zaman görürük. Yaş, sizin getdiyiniz yolu ansavayandakı ağlar keçsin. Təsdiqlər yox. Hər zaman sizlə də keçirsiniz. Hər zaman sizləni gördüyü bütün hər bütövlər. Rayonlarda. Amma bu dillərdən danışanlar, bu "Şəhidin Allahın yanında oluram" deyəndə, gedin rayonlardakına, gedin o kənddə olan şəhidlər, dəmirən tuncaqının balı var. Pağana oturun hansısa bir maşınlara gedin bundan rayonlara təbəllələ. Eyni insan var yoxmadır. Hamısını topatmaq lazımdır. Hər gün hər yerdə dilin şahid şey, Allahın yanındadır. Ona təhqir demək mümkün yox. Həmdə də işləməyə məcburdur. Allah sizə var edəsiniz. Bizim dünətdən bizim millətdən gözəl millət yoxdur. Yeganə dövlət yeganə milləti ki, dünyada cisə qeyrət söz var. Sizin qeyrətinizə qurban olum. Sizin yerəsinə qurban olmaq bizə vuruldu. Allah sizə qorusun. Allah bağışlasın. Sofranın adına qardaşlar biz qazalarımızdan da qorxu duyuruq. Qazalarımız sağlığını itirmiş canlı şəhidlərimiz